Bir de hazır ki prosesler, köç prosesinden söhbet gelir. Qərb bunu necə qarşılayacaq? Çox normal. Çox yani normal. İstədikləri kimi gedir mi proses Bilsiniz, diye düşünürsünüz? Qərb üçün ya bir başkası üçün, Qərb burada yoxdur faktik olarak. Qərb üçün Azərbaycan var, Ermənistan var. Maraqlar var. Məsələn, Ermənistan hansı mövqeyini tutacaqsa, Fransa o cür qışqıracaq. Fransa o cür mövqe sərgiləyəcək. Rəsmi hakimiyyətlərindən söhbət gedir. Amerika'da onun kimi, digərləri de onun kimi, bir başkası da onun kimi. Qərb, Rusiyanın mövqeyi bir başqadır. Rusiya isə regionda olmaq istəyir. Həm də silahı ilə, gücü ilə. Çünki Rusiya intellekti ilə, Rusiya dünyadakı gücü ilə, yeri ilə, başqa vasitələrlə təsir etmə imkanı yoxdur. Rusiyanın təsir etmə imkanları hərbi gücdür. Olmalıdır, silahlı olmalıdır, orada olmalıdır, dikt etməlidir və s. bu cür. Rusiya başqa cür götürə bilmir. Heç bir yerdə. Harada Rusiya olubsa bugünə qədər, Rusiya orada hərbi gücü ilə olub. Rusiya nə iqtisadi gücü ilə, nə pulunun gücü ilə, nə maliyyəsinin, nə ağlının, nə intellektual qabiliyyətinin, nə texnologiyasının gücü ilə olmayıb. Heç biri yoxdur. Rusiya harada var, hərbi var. Suriyada var, hərbi var. Post-Sovet ölkələrində var, hərbidir. Bundan əvvəlki illəri nəzər alsaq hər yerdə Əfqanistandan Vietnamdan tutmuş Kubaya qədər hər yerdə hərbi olub, başqa heç bir şeylə olmayıb. İndi iki mərhələdə biz sadəcə olaraq köçə qərbin münasibəti necə olacaq sualından əvvəl orada olan insanların ya Azərbaycan vətəndaşlığını qəbul etməyi ya köçməyi mesajlarını necə verəcəyik? Hansı yol daha uğurlu ola bilər sizcə? Köçüb getməkləri daha uğurludur. Biz bugün, təbii ki, dünya üçün də, digərlər üçün də bəyan edirik ki, biz bir yerdə yaşaya bilərik, biz qəbul edirik. Lakin Erməni-Azərbaycan münasibətlərinin gərginliyi və yaraları o qədər ağırdır ki, bir yerdə yaşamaq elə sadə məsələ deyil. Çox ağır məsələdir. Çox ağır məsələdir. Biz xaricə gedəndə, erməni ilə üzbəyüz gələndə belə nifrətimizi, kinimizi və yaxud da Erməni-Azərbaycanını görəndə nifrətin kinini gizləyə bilməyib. Bilirsiniz, hər kəsin başının üstündə də bir polis qoyulmayacaq. Bunu rəsmi surətdə təbliğat materialı kimi qəbul etməsin heç kimsə qarşı tərəfdə istifadə. Amma vəziyyət doğrudan ağırdır. Yəni bizim bircə yaşayışımızı təmin edə biləcək, biz də sıxılıb nələrsə güzəştə gedə bilərik bəlli bir zaman çərçivəsində. Amma elə də sadə məsələ deyil. Azərbaycanda bugün 100 minlərdən müharibə veteranı var. Hər bir ailəyə dəyib bu. Azərbaycanın 50 minə yaxın şəhidi var. Hər bir ailəyə dəyib bu. Əlilləri var, itkin düşənləri var. 1 milyon qaçqını var atababa yurdundan hər şeyini itirib gəlmiş. Siz bilirsiniz ki, bunun fəsadları çox rahatdır. Gəldim, hər erməni də gəldi, barışdı, ura bir yerdə yaşayırıq. Çox ağır bir şey. Ən optimal variant köçüb getmələridir.